Salam aleyküm. Uzaq yaxından gələn əziz misafirlər, xalalar, bibilər, dayılar, doğmalar, əzizlər. Bugün yenə gözəl bir gün evimizdə. Allah hər kəşə belə günləri nəsib etsin. Arzusunda olanları arzusuna yetirsin. İki gəncə ilk öncə can sağlığı arzu edirəm. Xoşbəxtlik arzu edirəm. Böyüklərinlə, hörmətinlə yaşamasını arzu edirəm. Heydərcan, hayatın nəsil ki arzu edirsin, Allah ondan da daha gözəl bir hayat sənə bahşetməsini təmiz yürəkdən sənə Allahdan diləyirəm. Gələcəyimiz bundan da daha gözəl olmasını diləyirəm. Bir gözəl bir söz var, deyir. Bulut, şamol burutunu tərpatar, bulut yomğurdu tərpatar. Yomğur torpağını, torpaq arpağını tərpatar. Arpa otunu, ot, otanı tərpatar. Ota beşikini, beşik bolanı tərpatar. Bola isə dünyanı tərpatar. Dünyayı tərpədəcək fərzatlarınız olsun diləyirəm. Xeyirli rızıq, xeyirli həvlat, xeyirli həyat yaşaması diləyirəm. Əvimizdən, əvizdən dağ huzurunu əskik olmasın. Əvimizdən böyüklərimizin duaları əskik olmasın. Əvimizdən çəl çocuğun səsi əskik olmasın. Bulduqlarımız toylara, günlərə, akrabalara harcamamızı diləyirəm. Xoşbəxt ol. Gələcəyimiz bundan da daha gözəl olmasın diləyirəm. Sağ ol canım. Kardeşim, Allah senin dedi onun iki katını versin inşallah. Hepimize elbette Timuriler devletinde yaşıyoruz. Sen diyen gibi nece nece ele yiğitler, oğlanlar hayda olsun inşallah. Güzel dileklerden sonra güzel sanatkarlardan türküler, haydalar bu ayla için olsun. Allah'ın da en güzel beht günleri bu iki yaşının olsun. Sağ olun, var olun, Allah'a emanet olun. Maestra bu aylamız için. Bye.
can, səni deyilər ay, səni deyilər, səni deyilər, səni sevələr, səni deyilər, məni sevələr, məni deyilər. Vay vay. Səni deyilər, səni deyilər, səni sevələr, səni deyilər, səni deyilər mi qardaş, səni deyilər, səni sevələr, səni deyilər, maşallah can. Necə belə toylarda bir gözəl diləklərindən oynamalarını nəsib etsin qardaşlarım.